Dünyaca məşhur Signify şirkəti Azərbaycanın yeni işıqlandırma sistemi ilə təchiz edilməsinə start verib. İndiyədək Bakıda 771 küçədə yeni sistem quraşdırılıb. Bu, xüsusilə də işıqlandırılması məhdud olan küçələrdə tətbiq edilir. Paytaxtda ümumilikdə 33.000 LED işıq quraşdırılacaq. Bu, enerjiyə qənaət olunmasında mühüm rol oynayacaq. Ağıllı şəhər layihəsi çərçivəsində sentyabra qədər işlər tamamlanacaq. Bakının enerji təsərrüfatı və təminatını yaxşılaşdırmaqla yanaşı, həm də onun idarə edilməsini optimallaşdıracaq. Dəfələrlə müqayisə eləmişik köhnə işıqlandırıcılarla. Bugünkü gündə idarə etmə sistemi vasitəsi qoşulduğu zaman 75-80% qədər elektrik enerjisinin sərfiyyatına qənaət etmək mümkün olur. Bundan əlavə olaraq 2020-ci ilin ortalarında Sumqayıt şəhərində də həmin layihəyə qoşuldu Sumqayıt şəhəri. Orada da bu günə kimi 79 küçədə tam olaraq işıqlandırma sistemi təchiz olunub. O cümlədən Qarabağda da olacaq. Sadəcə Qarabağda Şuşa şəhərini bildiyiniz kimi ümumi baş planı hazırlanır. Bu isə o baş planın bir tərkib hissəsi olduğuna görə bunu ayrıca yekun layihə hazırlanandan sonra inşallah Şuşa şəhərində də o cümlədən Şuşa şəhərində küçə işıqlanmasından əlavə olaraq arxitektur binalarının da işıqlanmasından da söhbət gedir. Növbəti mərhələdə 7 rayonda yəni Gəncə şəhərində, Mingəçevir şəhərində, Şəki şəhərində, Şamaxıda, Şirvan və Lənkəran şəhərində də bu işlər davam edəcək. Mütəxəssislər deyir ki, LED işıqlandırma sisteminin texniki göstəriciləri də yüksək standartlara malikdir. Quraşdırılan sistem avtomatik olaraq küçələrdə işıqlandırma sistemini özü müəyyənləşdirəcəkdir. Yəni bu gecə saat 20.00-dan 24.00-a qədər yəni işıqlandırıcılar 100% yüzlə işləyəcəkdir. 24.00-dan gecə saat 2.00-a qədər işıqlandırıcıların gücü 50% düşəcəkdir. Saat 2-dən saat 5.00-a qədər isə işıqlandırıcılar 20% güclə işləyəcəkdir. Yəni küçələrdə hərəkətlilik azaldıqca sistem özü buna uyğun da başlıqları idarə edir. Saat 5.00-dan 6.00-a qədər isə yenidən 100% gücü ilə fəaliyyət göstərməyə başlayacaqdır. Biz inanırıq ki, bu sistem tətbiq olunarsa, həqiqətən 75-80% enerjiyə qənaət olunacaqdır. Bu isə yüksək göstərici deməkdir. Planlandırmadan məişət, ofis, market, metro, tunel, yaşayış binaları, otellər, biznes mərkəzləri, ticarət obyektlərində də istifadə olunacaq. Yeni işıq texnologiyalarının tətbiqi ilə tərəvəzçilikdə, quşçuluq və balıqçılıq təsərrüfatlarında yüksək məhsuldarlığa nail olunması üçün pilot layihələrin həyata keçirilməsi ilə bağlı məsələlər də gündəmdədir. Qeyd edək ki, layihənin təməli Prezident İlham Əliyevin Davos İqtisadi Forumunda iştirakı zamanı qoyulub. Belə ki, Signify şirkəti ilə Azərbaycan arasında əməkdaşlığa dair memorandum imzalanıb.